Değerli dostlar, hörmətli AH qrupun izləyiciləri, salamlayıram hər birinizi, hər vaxtınız xeyirli, uğurlu olsun deyirəm. Balakənd rayonunun, belə deyim, Hənfə kəndində dostlar, böyük bir villanın endirimlə satışını həyata keçirəcək. Deməli, villamız, gördüyünüz bu villadır, 3 mərtəbədən ibarətdir dostlar. Hər mərtəbə də yaşayış üçün nəzərdə tutulmuşdur. Ümumi sahəsi 600 kvadrat metrə qədərdir. Bəli, səhv eşitmədiniz, 600 kvadrat metr sahəsi olan bu gözəl villanı sahibi həqiqətən dostlar bazar qiymətindən aşağı qiymətə təklif edir. Deməli, 600 kvadrat möhkəm şəkildə inşası aparılmış, yəni göz qabağındadır nəzər salan. Həqiqətən də çox möhkəm bir şəkildə beton rigellərdən istifadə olunaraq, belə deyim, inşası aparılmışdır. 15 sota qədər də həyət yanı sahəsi vardır. Yəni, bu sahədən başqa villamızın arxa tərəfində özünə məxsus həyət yanı torpaq sahəsi vardır. Qarşı tərəfində gördüyünüz kimi burada istirahatınız üçün istifadə edə bilərsiniz. Və qarşı tərəfində ümumi tutumu 30 tona qədər olan su hövzəsi vardır dostlar. Bəli, 30 ton. Tutumu olan, burada nəzər salaq, 30 tona tutumu olan su hövzəsi vardır. Yəni gördüyünüz bu hissədə villamıza məxsusdur dostlar. Həm belə deyim dostlar, arxa tərəfində, yəni asfalt yolunun qarşısından ümumi dəmir darvazası vardır. Həm də arxa tərəfində gördüyünüz kimi dəmir darvazası vardır. Buranın nəzərinizə çatdırım ki, otel kimi istifadə edərək dostlar, yaxşı gəlir əldə edə bilərsiniz. Çünki hər 3 mərtəbədə özünə məxsus ayaq yolusu sanuzeli vardır. İndi yuxarı qalxaraq hər bir tərəfin video təqdimatını verəcəm sizlərə. Və arxa tərəfində də gördüyünüz kimi gözəl belə bir bağı, bahçası və besedkası baş tərəfində də, yəni bu villanın belə deyim üstünlüklərini həqiqətən də saymaqla bitməz. Çünki belə bir həm möhkəmliyində, bax, nəzər salaq bilərsiniz, möhkəmliyində həqiqətən də möhkəm şəkildə inşası aparılmışdır. Keçin alaq, daxili ilə sizləri tanış edin. Kifayət qədər də yola düşən hissəsi vardır. Yəni, qarşı tərəfimiz avtomagistral dostu. Təmiz asfalt yola düşən bir hissəsi var. Qarşı tərəfdən gördüyünüz kimi iki girişi vardır. Nəzərinizə çatdırım ki, torpaq sahəsinin dörd bir tərəfi hündür hasardan nəzər salaq hasara alınmışdır dostlar. Yəni bu barədə əlavə çətinliklə qarşı-qarşıya qalmayacaqsınız. Və qeyd etdiyim kimi, qarşı tərəfində gördüyünüz kimi dəmir darvazası vardır. Tam asfalt yola çıxışı vardır. Nəzər sala bilərik. Və burada qaraj kimi istifadə etmək üçün əlavə bir yerimiz vardır. Buradan qaraj kimi istifadə edə bilərsiniz. Daxilinin müəyyən təmirinə ehtiyac vardır. Dostlar, demək olar ki, villamızın daxilində 70% işlər sahibi tərəfindən 60-70% işlər görülmüşdür. Bura birinci mərtəbədir. Birinci mərtəbədə deməli, istədiyiniz məqsədlər üçün özünüz kirayə icazə istifadə edə bilərsiniz. Mən belə deyim, buranı mətbəx kimi nəzərə tutmuşdur sahibi. Gördüyünüz kimi kanalizasiya xəttləri, işıq xəttləri hər bir ayrı aralıqda çəkilmişdir. Əlavə bir üstünlüklərindən biri də dostlar, mərtəbə arasının hər biri beton monolitdən istifadə olunaraq beton monolitdən hər biri. Deməli, buranı sahibi qonaq otağı kimi nəzərdə tutmuşdur. Böyükdür, həqiqətən də dostlar. Böyük bir qonaq otağıdır. Buradan məqsədlər üçün istifadə edə bilərsiniz. Avro pəncərələrlə, yəni baxalı avro pəncərələrlə təhcis olunmuşdur nəzər salabiləri. Yəni, binamızın yan tərəfində qeyd etdiyim bağa gözəl bir panoraması vardır. Deməli, nəzərə qeyd etdiyim kimi hər bir otaqda, yəni hər mərtəbədə özünə məxsus
sanuzeli ayaklı yolcu var. Burak sanuzeli ayaklı olduğunu kazası olan gördüğünüz gibi her bir sertlerde, kalacası sertlerden tutmuş, ışık sertlerde kadar her birisi ayrı aralıkta çekilmiştir. Burada da istediğiniz maksatlar için istifadə edebilirsiniz. Vaxt məhdudiyyətindən her bir tarafını etraflı çeke bilmirəm dostlar. Çünkü villamız o kadar büyüktür ki, yani 600 kvadrat metr sahaya malikdir. Ve qeyd etdiyim kimi 15 sota kadar da həyat yanı torpaq sahası var. Pləkənləri gördüğünüz kimi zövqlü şəkildə. Yani belə deyim dostlar, villamızın ümumi tikintisini ve dizayn prosesini mütəxəssislər tərəfindən olmuşdur. Bu da bir büyük bir üstünlüktür. Yani her bir taraf hem tikintisine hem daxilin dizaynına böyle bir nezaret olmuştur dostlar. Yani möhkəmliyle özün garantiye verebilir. Demek ikinci mertebedir. Gördüğünüz gibi burada da eyni proyektir. İkinci mertebede burada balkondan istifadə ederek karşı tarafına büyük panoraması vardır. Gözel panoraması vardır. Demek gördüğünüz gibi keçid alaq. Bu ikinci mertebenin, gördüğünüz gibi ikinci mertebenin eyvan hissəsidir. Karşı tərəfə. Nəzərdə çatdırım ki, bu ərazilərdə dostlar, həqiqətən də həm ekoloji cəhətdən təmiz bir ərazilərə sahib olan yerlərdir bu ərazilər. Karşı tərəfimiz dağ panoramalıdır. Yəni üçüncü mertebədən hər bir tərəfin təqdimatını verəcəm sizlərə. Dağ panoramalıdır. Hər bir tərəfdə qonşuluqlarla əhatə olunan bir ərazilərdəndir. Yaxındır, yəni belə deyim, bir çox infrastrukturlara yaxın bir ərazidir. İAŞ obyektlərə yaxın bir ərazilərdəndir bu ərazilər. Yəni, gözəl bir ərazilərdən hesab olunur. Burada da manevrdən istifadə olunmuşdur. Qeyd etdiyim kimi qonaq otağı, mətbəx, əlavə iki yataq otağı və sanuzel ayaq yolcusu. Və demək olar ki, burada üç otaq. Və burada da bir ikinci mərtəbənin əlavə bir belə deyim eyvan var. Burada da keçid alırıq tam eyvana və qarşı tərəfindən nəzər sala bilərik. Gördüyünüz kimi su hovuzudur. Yəni tam burada balkondan oturaraq həm ekoloji cəhətdən təmiz havası olan yerdir, həm də ki gözəl istirahətinizə davam edə bilərsiniz burada. Yəni su hovuzunu müəyyən təmir etdirərək buradan gözəl şəkildə istifadə edə bilərsiniz. Möhkəmliyinə %100 zəmanət verilir dostlar. Və eyvan, yəni ikinci mərtəbənin eyvanından qeyd etdiyim kimi arxa tərəfində olan torpaq sahəsinə də gözəl panoraması vardır. Dört bir tərəf də bağlı şəkildədir. Suyu, qazı, işığı hər biri çəkilmişdir dostlar. Yəni bu barədə əlavə çəkiliklər qarşı-qarşı qalmayacaqsınız. Yəni müəyyən təhs tələb edir burada. Çünki bir çox işləri qeyd etdiyim kimi 70%-ə qədər işlər sahibi tərəfindən görülmüşdür. Yəni bu binanı o qədər xərclənmişdir ki dostlar, yarı qiymətə təklif olunur. Həqiqətən də bugünkü bazar qiymətlərinə nəzər salsaq bizim villamız yarı qiymətə təklif olunur. Bu fürsətdən yararlanmağı qaçırmayın, fürsəti qaçırmayın. Həqiqətən də gözəl bir fürsətdir. Keçin daha üçüncü mərtəbəsinə. Gördüyünüz kimi çüp daşdan inşa olunmuşdur. Yəni otaq arası hər bir tərəfi çüp daşdan istifadə olunmuşdur. Üçüncü mərtəbənin pləkənlərindən nəzər sala bilərsiniz. Möhkəm bir şəkildə, zövqlü şəkildə sahibi tərəfindən belə deyim, inşası tamamlanmışdır. Burada da yenə sanuzel ayaq yolu ayrı-ayrılıqda hər biri gördüyünüz kimi 3-cü mərtəbənin təqdimatını verirəm dostlar sizlərə. Bura ayaq yolu, bura sanuzeldir. Böyükdür, qəşəngdir, yəni işıqlıdır. 3-cü mərtəbənin təqdimatıdır. Deməli 3-cü mərtəbədə dostlar eyni qaydadadır. Yəni proyekt hər mərtəbə aralan mərtəbədə eyni proyektlərdir dostlar. Buranı uşaq otağı kimi və yaxud da yataq otağı kimi istifadə edə bilərsiniz. Buradan da eyvanı vardır, indi təqdim edəcəm sizlərə. Buradan istədiyiniz məqsədlər üçün istifadə edə bilərsiniz. Üçüncü mərtəbədə dostlar asfalt olmaqdan istifadə olunmuşdur. Yəni üçüncü mərtəbədə demək olar ki 80-90% işlər yekunlaşdırılmışdır.
Çok güzel keçek. Ve ona bakalım neler tarafı var. Burak ona bakalım. Üçüncü merdivende olan büyük olan mutfağıdır. Burada da belediye tavan işleri, meyhan işler yekunlaştırılmıştır. Ve güzel bir eyvanı, güzel panoraması vardır. Teşekkür edeceğim sizlere. Güzel panorama. Tam olarak yapılacak. Yani isti havalardır dostlar. İsti havalar Keçir Balakən şehrinde. Burada gördüğünüz gibi güzel hava vardır. Serin havalar vardır. Karşı tarafa nazar salak. Dağ panoramalı. Mühteşem bir villa. Balakən rayonunda. Balakənin mərkəzindən 500 metr bir məsafədə yerləşir. Qarşı tərəfimiz gördüyünüz kimi bayraq meydanıdır. Yəni tam 500 metrdən Balakən rayonunun bayraq meydanıdır. Qarşı tərəfimiz Balakən çayıdır. Bu da bir üstünlüyüdür. Çünki çaydan müəyyən gözəl hava hiss olunur burada. Dağ panoramalıdır. Qarşı tərəfimiz, yəni villamızın tam qarşısı gördüyünüz kimi ümumi asfalt yoldur dostlar. Qapını açaraq həm marşrutlardan istifadə edə bilərsiniz və yaxud da 500 metrdən qeyd etdiyim kimi Balakən şəhərinin mərkəzidir. Villamız çox sərfəli qiymətə təklif olunur. Yəni qiymət dostlar hal-hazırda 205 min manata təklif olunur. Belə deyim, real yaxınlaşdığınız təqdirdə müəyyən sahibi endirim də edəcəkdir. Kupçalıdır. Hər bir sənədi vardır. Ümumi olaraq 15 sot torpaq sahəsinin sənədi vardır və evimizin, yəni bu böyük villanın, 600 kvadrat villanın özünün kupçası çıxarışı vardır. Dostlar, bir gün ərzində, yaxınlıqda, asan xidmətdə adınıza keçirərək xoşbəxt yaşaya bilərsiniz. Yəni, çox sərfəli qiymətə 205 min manata villanı sizlər də ala bilərsiniz. Nəzər salaq, hər bir tərəflərə möhkəmliyinə də dostlar zəmanət verilir. Çünki həqiqətən də bir neçə bunun şahidi bir neçə insanlar olur. Gəcəri, möhkəm bir növrəsi çox möhkəmdir. Yəni möhkəmliyinə şəxsən özüm zəmanət verirəm. Minnətdaram.